Bu evdə gəlsin, həqiqətən də özünə hörmət eləyən insanlar üçün hörmətli bir ev çıxartmışam satıcı əzizlərim. Övsanda Ləvəngi deyilən ərazidə, Bağlar Masivi, Ləvəngi deyilən ərazi. Asfalt yoldan nə qədər arası var? Bir 50 metr, 100 metr maksimum. 50 metr, 100 metr arası var. Özüm evin içindən başladım. Evin həyəti maşallah olsun ki, yəni içi qədər, çölü də gözəldir, çölü qədər içi də gözəldir evimizin. Sağda mətbəximizdir, yer istipoldur. Qeyd edeyim, bax belə geniş mətbəximiz var ha. Yəni mətbəxin genişliyi superdir həqiqətən də. Pəncərəsi öz həyətinə baxır birbaşa. Evin çöl fasad boyası çox qəşəngdir. Rəngimi də yaxınlaşdırıb xəbər, kamera qəşəng götürsün. İndi həyətə də çıxacağıq. Videonun axırlarında sizə təqdimatı həyətdə verəcəm inşallah. Bu evimizi isə geniş göstərmək istəyirəm əziz müştərilərim. Ağ qapılar, qara ruskalarla. Bütün otaqların boyu mənim öz zövqümdədir. İnşallah ki sizin də zövqünüzdə olar, amma zövqləri müxtəlifdir. Rəylərdə qeyd edin. Koridorun aboyva məsəl üçün necədir? Mənim xoşuma gəldi. Yerin laminatın rəngi ilə gözəl tutuzdurublar, pirin tutarına kimi qəşəng vurublar. Burada bizim yerləşir zalımız. Zalımız da genişdir, həm enlidir, həm uzunluğu da normal ölçüdədir. İsitmə sistemimiz kombidir, qeyd elədiyim kimi. Burada pəncərəsinin genişliyinə bax, adam ürək açılır burada həyətə baxanda. Buradan da həyəti sizə göstərir. Baxın belə gözəl. Rişotka bir dənə vurulmayıb, rişotkanı alan insan özü vurar ki, uşaq filan çıxıb eləyəndə baxma da. Problem olmasın o barədən, amma geniş mən... Uşaq düşsün basayını yapıram, o heç bekarsın da bura. Deməli, yataq otaqlarımız 3 dənədir, biri burada. Bütün yataq otaqlarının radiatorları quraşdırılıb, seksiyaları hamısı qoyulub. Radiator sistemidir bu, seksiya deyil. Oradan da bağlayıblar qabağa ki, qonşunun eti görsənməsin, baxın buradan. Həm sizi görməsinlər, həm də siz görməyin. Bu otağın da aboyu çox zərif, incə toxunuşlarla seçiblər. Oranın da dekorunu göstərir. Yaxınlaşdır o dekoru. Gəl keçək vaxt itirmədən növbəti yataq otağına. Burada da bizim o birisi yataq otağımızdır, geniş yataq otağımız. Bəh. O otağa baxmamışdım. Bunun da boyu süperdir. Qəşəng. Həqiqətən mən getdikcə bu evlərdən hamısı insan indi gündə bir 3 dənə, 5 dənə az evə girir, də çəkiliş eləməyə, baxmağa, hamısını götürürəm oğluyla bax. Kanallığımı verin ha. Buradan bütün ev sahiblərinə deyirəm. Daxil oluruq. Tamam, tualetimizi göstəririk. Yeri istipoldur. Evimiz paket kupçadır. Bəli, ekranda görürsünüz də tam sənədli evlər çəkməyə başlamışam son vaxtlar. Super evlərdir həqiqətən də. Keçək bir dənə sizə həyətimizi göstərək buradan. Ya Allah, Allah bütün evsizlərə tezliyinə belə ev qismət eləsin. Baxın, həyəti ilə tanış olun. Pləkanları belə nikelli dekorla yığılıb, dəmir dekorlarla yığılıb gördüyünüz kimi. Evimizin üz görünüşü superdir. Fasadını boyası əla seçilib. Haradasa səhv eləməmsə 2 sotun içində olmalıdır, biraz da ola bilər artıq olsun. Aşağı mərtəbəsi, bəli, aşağı mərtəbəsi yatdan çıxır. Göstər xəbər, get göstər. Qardaş. Belə həyətlərdə